Hamınızı hoş gördük, hamınızı salamlayıram. Bugün belən sizə gözəl rulet pişirmək istəyirəm sizlərə. Sevgililər bayramına bəlkə sizə ideya olar. Demək bunun üçün bizə lazımdır rulet xəmiri. Rulet xəmirini əvvəlcədən vermişəm reseptini. Bu səfər yenə yazaram aşağıdakı linkə. Və içindəki ürəklər biskvit xəmirindən hazır olubdur. Bir də mən qaymaq krem işlətdim. Siz ürəyini istəyən kremdən istifadə edə bilərsiniz. Beləncəsinə gözəl, beləncəsinə dadlı ruleti pişirməyə başlayaq. Deməli, ruletimizi pişirmək üçün mən rulet xəmirini hazırladım. 2 dənə rulet pişirəcəyik, amma balaca. Rulet xəmirini çox sayılı izləyicilərimin xahişi ilə aşağıdakı linkə qaşıqla yazacağım. Nədən neçə qaşıq işlətmişəm. Demək, bir porsiya rulet xəmiridir. Onu indi kişirə biləcəm. Demək, 4 kağızı götürürük. Balaca pişirəcəyimiz üçün. Demək, belə balaca bir qabım var. 4 kağızını ortadan bölüb qoydum içinə. Yəni, o dərəcə balacadır. Və bunun yarısını tökəcəm. Mənə çox hündür xəmir lazım deyil. Ona görə. Az tökmək lazımdır. Rületimiz kirəkdən ibarət olacaq. Ağ və qara xəmirdən. Demək. İndi bunu qoyacaq, pişsin. Hələm ki, ağ biskvitimiz pişir, karmetik düzəldirəm. Nədir? Bu pergamin kağızından. Kolok düzəldirəm. Və bura biraz ağ xəmir tökəcəm. Biraz çox yox. Görürsünüz. Yerdə qalan xəmirə kakao qatacağım. Bunu qoyuram qırağa. Yerdə qalan xəmirə kakao qatacağım. Demək, istəyirəm tünd olsun xəmirim. Ona görə hələ ki, 2 qaşıq qatmaq istəyirəm. Və altdan yuxarı qarışdırırıq. Artıq xəmirimizi kakao ilə qarışdırdıq. İndi bunu qoyuruq qırağa. Dəsmalı hazırlayaq ki, İndi o birisini çıxardacaq. Çıxardan kimi bükəcəyik. Biskvitimiz pişdi. Tez qıraqlarını aralayım. Qoyuruq qırağa. Həmən ikinci xəmir pişirirəm. Heç qabı yumuram dağı. Bu səfər kağızı biraz yekə kəstim. Demək, kağızı qoyuram və hazırlayacağım ax xəmirdən. Bəzəklər qoyacağım.
çalışacağım eyni mesafede olsun hamısı. Bunların ortasından. Şahmat formasında deyək də. Çox adam belə eləyir, sonra qoyur marazilkaya dondurur. Çox adam da elə sırazı duxovkaya qoyur, pişirir. Pişirir deyəndə ardısa 2-3 saniyəlik qoyur ki, ağ krem özünü tutsun, qara krem, ağ xəmir özünü tutsun, qara xəmiri tökəndə o formasını itirməsin. Sevgililər bayramına olduğu üçün siz bunu xal kimi yox, ürək formasında da eləyə bilərsiniz. Biz elə belə olsun, xallı olsun istədik. Harada balacadır, onun yıkatmaq olar. Təzədən ziyanı yoxdur. İndi mən bunu qoyacağım duxovkaya 5 saniyəlik. Amma dondurmaq da olar. Dediyim kimi. Bəs. Qoyuram duxovkaya. Bəs. Artıq çıxartdım. Ardısa 30 saniyə 1 dəqiqə ərzində saxladım orada. Və üstünə qara xəmiri tökürük. Gördüyünüz kimi qara xəmir kakaoludur. Ona görə o daha qatıdır. Daha qatı olduğu üçün yazdığımız xalların strukturasını əzə bilər də. Yəni ki, xal kimi sonra pişəndə xal kimi qalmaz. Ləkə kimi yayılmış formada pis görünəcək. Ona görə duxovkada əvvəlcədən bərkidir yox halları. Ehtiyatla. Demək, ağ xəmir mənə qıraqlarını kəsəcəm. Ağ xəmir mənə balacə lazımdır. Amma qara xəmir yekə lazımdır. Onun görə lazımdır ki, ağ xəmirin sonra qıraqlarını kəsmək lazımdır. İndi bunu qoyuruq duxovkaya pişsin. Biskvitimizi qoyduq pişsin. İndi o biskvit pişənə kimi, ruletimizin xəmiri pişənə kimi 2 yumurtanın biskvitini pişirəcəyik indi. 2 yumurtadan klassik biskvit pişirəcəyik. Artıq biskvitimiz pişdi. Biz onu ayırdıq qıraqlarını. İçin bayram. Demək biz bunu nə edəcəyik? Belə tükəcəyik. Ki yazdıqlarımız üstə olsun. Aha, bunu da belənin içində soyduruq. Demək, biskvitin xəmirini hazırladım və boya töktüm roz ürəkdə. Bunu ehtiyatla qarışdıracaq.
yaxşıdır, yoxsa yenə töküm? Yaxşı, düşünürəm ki, yaxşıdır. Demək, formaya töküb pişirəcəyik. Qoyuram pişməyə. Demək, artıq rozo biskütümüz də pişdi. İndi çıxartdım duxovkadan, qoyuram soyusun. Soyuyandan sonra ondan ürəklər kəsəcəyik. Və onun kimi kremimi də hazırladım. Demək, ruleti yığmaq üçün hər şeyimiz hazırdır. 2 dənə ruletimiz, 1 rozo biskütümüz, bir də kremimiz hazırdır. Gözləyirik soyusun. Demək, biskvitimiz soydu. Biz indi ondan ürəklər kəsəcəyik. Axtardım ki, baləcə ürək forması olsun, amma bunu tapdım. Bundan baləcə olsaydı daha yaxşı olardı, daha gözəl olardı. Artıq biskvitimiz soyuqdu. Və mən ondan uca ürəkləri kəsməyə başladım. Baxın, beləncində ürəklərimiz alınır. Hamısından, bütün xəmirdən kəsim. Sonra ruletimizi yığarıq. Artıq kəsdik ürək formalarımızı, amma onu da deyim ki, bir az bələcə olsaydı daha gözəl olardı. Yığaq ruletimizi, demək bunları da soyutduq. İlk növbədə götürürük qara xəmirimizi və ora azcana krem sürtəcəyik, çox az. Bunu eləyirik ki, ax biskvitimiz, ax ruletimiz yapışsın bura. Demək, bunun üstündən başa düşdünüz ki, ax biskvit gedəcək. Ax ruletə. Üstündən qəşəkcə bastalayırıq. İndi kremlən bol qoyuruq. İndi yəqin başa düşdünüz, niyə deyirdim, ürək forması baləcə olsa yaxşı olar. Çünki bu rulet kimi bükməyəcək, sadəcə iki qırağı ağız-ağıza gəlməlidir. Bilmirəm ki, bəsdir. Kremlədik. İndi bu ürəkləri tən ortadan belə baş aşağı qoyacaq. Tən ortadan. Hamısını baş aşağı düzəcəyik. Nə qədər yerləşirsə o qədər. Baxın, belə. Hamısını baş aşağı düzürük.
İndi bunun iki qırağını bura ağız-ağıza gəlmə şərti ilə şəcəyik. Düşdü biri. Biri qaçmaq istəyirdi. Bu tikişi indi aşağı keçirəcəyik. Tikiş aşağıda olmalıdır. Bunu belə. Amma qara bisküvitimiz ağdan yeç olsaydı daha güzel görünürdü. Demek bunu indi koyacağız boş kaba. Sonra da xaladelnika. Özünü tutana kimi. Düşünürəm ki, üstünü bəzəməyə heç bir ehtiyac yoxdur. Ona görə ki, artıq. Demək, ruletimizin iki qırağını kəsdim. İstəyirəm indi ortadan kəsim. Və boş qabımıza qoyaq. Artıq ruletimiz hazırdır. Buyurun, siz de pişirin. Əminim, xoşunuza gələcəkdir. Sevdiklərinizi sevindirin. Nuş olsun, hələlik.